Sosial şəbəkələrdə hər kəsi kövrəldən xəbər yer alıb. Bir qaz son xəbər aza istinadən xəbər verir ki, vətən uğrunda döyüşlərdə əskərimiz Zaur Hüseynov hərbiçi dostları ilə düşmən postunu mühasirəyə alarkən şəhid olub. Şəhid olarkən dostlarına dediyi son sözlər hər kəsi qəhərə boğub. Qızım qaldı, tez-tez gedib ona baş çəkin, qoymayın tək qalsın. Qeyd edək ki, şəhidin qızı Zeynəbin bir yaşı tamam olub. O, doğum gününü atasız qeyd edib.